İstixana aqrar fəaliyyətin müasir forması olmaqla, həmçinin özündə sənaye metodlarını da ehtiva edir. İstixanalar ölkəmizə hər tərəfli fayda verir. İş yerləri, ərzaq təhlükəsizliyi və ixrac gəlirləri. Hər bir fəaliyyət ilk növbədə iş yerlərinin artması deməkdir. Təbii ki, Abşeron rayonunda istixanaların inkişafı həmin ərazilərdəki vətəndaşlarımızı işlə, sabit gəlirlə təmin edir. Aqrar sahədə əhəmiyyətli rolu olan istixana təsərrüfatları üçün bu gün ölkəmizdə ciddi ixrac potensialı yaradılıb. Bu sahədə Azərbaycan üçün strateji bazar olan Rusiya və digər ölkələrə ixracın artırılması hədəf seçilib. Abşeron rayonuna təhkim olunmuş Məmmədli kəndində Qızıl Nohur MMC-yə məxsus 6 hektar ərazidə müasir istixanalar fəaliyyət göstərir. İki hektarda endeavor məhsul əkmişik, 4 hektarda hal-hazırda pinkdir. Malımızın da 90% demək olar Rusiyaya idxal edirik, qalan yerli bazara. Hal-hazırda 70 nəfər işçi ilə işləyirik. Bizə göstərilən diqqət və qayğıya görə Cənab Prezidentimiz İlham Əliyevə dərin və təşəkkürümüzü bildiririk. İstixanadan hektara il ərzində 200 tona yaxın məhsul götürmək mümkündür. Yetişdirilən məhsullar da xüsusi arılar vasitəsilə tozlandırılır. Ona görə də insan orqanizminə zərəri yoxdur və ekoloji təmiz məhsullardır. Məhsullarlığı artırmaqdan ötəri biz arılardan istifadə edirik ki, bu arılar çiçəklərin mayalanmasında pomidor meyvələrinin inkişafında, yetişməsində xüsusi rol oynayır. Abşeron rayon ərazisində fəaliyyət göstərən istixanalarda müasir texnologiyaların tətbiqi nəticəsində istehsal prosesində enerji xərclərinə qənaət edilir ki, bu da yetişdirilən tərəvəz məhsullarının maya dəyərinin aşağı olmasına və xarici bazara rəqabətdə davamlı məhsul çıxarılmasına şərait yaradır. Elvin Qudratov, Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.